Sabah. Kimdi burada işler kardeşim? Ya biz abi yapıyoruz da onu nasıl bakıyoruz? Deli. Biz abi yapıyoruz da. Bas bura nerede? O köçümür bu. Bu şart. Köçümür ha. Kimdi o? Adı nerede? Adı mı? Adı? Şimdi de adam. Hansı şirket işi görür burada? Büyün işleyipler burada. Maşın gayran entikar. Burada büyün işleyipler. Buyun yok. Ne ünvan? Ünvan necedir bura? Bura o taraf. Bura. Bak siz burada yaşadığınız yer. Ünvan ne de? Azadlık Prospekti 54. Dəqiq. Hə, mənzil 16. Siz burada yaşayırsınız da. Hə, mənzil 16 deyirəm. Razılaşmır da şirkət sizlə, hə? Ona görə köçmüşsünüz. Razılaşırıq yavaş yavaş. Hə. Kvadratı nə qədər deyirlər? Kvadratı bilmirəm də evdəkilər bilər. Bu burada sizin üçün təhlükəlidir. Azadlıq 54-dür ha bura. Bə. Hansı şirkət həyata keçirir? Maşın qayran MTK. Maşın qayran MTK. Sizin üçün burada təhlükəlidir. İş sahəsinə yaxınlaşmayın. Yaxşı. Dəyərli izləyicilər, biz burada köçməyən sakinləri biz görürük. Yəni evlər burada qalıb. Onların fikirlərini öyrənməyə çalışacağıq. Hal-hazırda saatlarımız 12:39-u göstərir. Maraqlıdır. Burada təhlükəli vəziyyətdə yaşayırlar. Onların fikirləri maraqlı olur. Nəyə görə razılaşa bilmirlər? Tikinti şirkət rəhbərliyi nə qədər bunlara kompensasiya verir ki, bunlar razılaşmırlar. Maraqlı olardı hamı üçün ki, tikinti meydançasının ortasında ev qalıb burada yaşayış binası. Tikinti şirkəti hətta görürük, qazı da kəsmişdir deyə təhlükəlidir burada yaşayışçının yaşamağı. Bax, bu rezin şlanq vasitəsilə məcbur olub buradan qazı götürüb istifadə etmək məcburiyyətindədir. Bu, böyük təhlükə mənbəyidir bu. Belə yol verilməz haldır. Maraqlıdır. Fövqəladə Hallar Nazirliyinin İkinti Təhlükəsizlik Nəzarət İdarəsi buna necə yol verilir? Vaidiyyatı dövlət qurumları, insanların burada həyatı niyə görə təhlükədə olmalıdır? İşlək vəziyyətdə qaz bax, bu cür şəkildə istifadə olunur. Yol verilməz haldır və maraqlıdır. Biz Şuşa arxasından hazır yaşayış binasının daxilində işçilərin işlədilməsini görürük. Görək, bax, yaxınlığında inşası davam etdirilən sözü gedən ünvanda vəziyyət nə yerdədir? Burada da digər yaşayışçıları biz orada da görürük və onların da fikirlərini öyrənəcəyik. Nədir bunları qani etməyən? Böyük ehtimal ki, tikinti şirkət rəhbərliyi az öncə az yaşlıların bildirdiyi kimi maşın qayırma MTK əgər elədirsə, tikinti şirkət rəhbərliyinin sakinlərlə verilməli olan hər kvadrata uyğun kompensasiya məbləği qani etmir ki, vətəndaş buradan yaşayışçı olaraq çıxmır, razılaşmır. Həqiqətən də insan həyatı üçün çox təhlükəlidir. Rezin şlanq vasitəsi ilə istismarda olan metal boru xəttindən qazı bu cür şəkildə istifadə eləmək. Razılaşmamanın səbəblərini indi öyrənməyə çalışacaq. Yəni insanlar tikinti şirkət rəhbərliyi əgər görək kompensasiya məbləğinin qeyri-düzgün verilməyinə görə insan həyatı təhlükədə mi qalmalıdır? Və yaxud da əksinə, vətəndaş bəlkə artıq
kompensasiya tələb edir, istəyir. Hər bir halda isə istismar müddətini başa vurmuş binaların, evlərin dəyişdirilərək yerində yeni, geniş yaraşıqlı mənzillərin verilməsinə Nazirlər Komitəsinin müvafiq qərarında göstərilmişdir ki, vətəndaşla tikinti şirkət arasında söküntüyə məruz olan evlərin sahibləri ilə tikintini həyata keçirən, söküntünü həyata keçirən şirkət arasında razılaşma, yəni həyata keçirilməlidir, razılaşdırılmalıdır. Maraqlıdır, fikirlər necə olacaq? Ay ev yəsin. Ay ev yəsin. Bircə dəqiqə sizin hüquqlarınızın istiqamətində bir sualımız var. Sizin bax burada təhlükəlidir, bax qazı bu vəziyyətdə. Bizim hər şeyimiz yerindədir, hüququmuz da yerindədir. Evdə ehtiyac yoxdur yerində. Nəyə yerindədir? Gəlin baxın, qaz belə olmaz, bu partlayış təhlükəlidir bu. Belə qaz istifadə etməyin. Siz niyə görə köçmürsünüz burdan? Razılaşma düzgün həyata keçirilmir. Ay hörmətli sakin. Xahiş edirik açıqlama verin. Vətəndaş nədənsə açıqlama verməkdən imtina edir, evin daxilindən fikir bildirmək istəmir. Biz tikinti inşa sahəsində digər evlərin sakinləri ilə reportajımıza davam etdirəcəyik. Salam anacan. Hər vaxt xeyir. Bax, bu dağıntılarda bu yəqin yeni evlər tikilir. Ona görə sizin baş köçməməyinizə əsas nədir? Sizə təklif eləməyiblər kompensasiya? Siz burada yaşamırsınız? Nə əcəb yanı çıxmırsınız oradan? Oradan nə əcəb çıxmırsınız? Bax, dağılıb, sökülüb, baxı bura. Bəli? Belə, hörmətli izləyicilər, biz mövzuya qayıdacağıq. Natamam qalsa da, yəni, heç bir tərəfdən biz fikirləri öyrənə bilmədik, ancaq hər bir halda soydaşımızdır, vətəndaşımızdır, burada təhlükəli, ölümlə üzbəyüz halda yaşayır. Yəni, məsələnin bu cür belə saxlanılması heç də düzgün deyil, istər qanunvericilik baxımından, istərsə də elə insanlıq baxımından da bu məsələni belə təhlükə altında qoymaq heç də düzgün deyil. İş deyil. İnanırıq ki, məsələyə ictimailəşmədən sonra reaksiya veriləcəkdir məsələyə. Məsələni diqqətdə saxlayırıq.